ま。Elə bil nəsə həyəcanlısan. Baxsa mənə elə gəldi. Atan nəsə deyib sənə? Sən nə dedin? Atam... İndi elə vəziyyətdədir ki... Mənə ön desə də gərək razılaşım. Deməli, sən də nəslin adını qorumaqdan ötürü razılaşmısan. Ki söhbət açanda mən də sənin kimi işlədiyə bilmədim. Mən nəslim, bizim nəslimizdir də. Gələk adını qoruyaq. Olsun da, nəyini bilər ya? Amma bir dənə məsələ var, onu deyim sənə. Sonradan vicdanıma ləkə düşməsin. Evlənək. Amma bir şərtlə. Bir uzağı 2 ay. Sonra mən ayrılacağım. Hələlik.